Kürdəmirin kəndlərində fermerlərin elektron kənd təsərrüfatı informasiya sistemi üzrə səyyar maarifləndirmə işləri davam edir. Kürdəmir Dövlət Aqrar İnkişaf Mərkəzinin əməkdaşları növbəti maarifləndirmə tədbirini rayonun Sığırlı kəndində yerinə yetiriblər. Fermerlər dekabrın 30-una dək payızlıq əkin bəyanlarını elektron kənd təsərrüfatı informasiya sisteminə təqdim etməlidirlər. Kürdəmir Dövlət Aqrar İnkişaf Mərkəzi fermerləri bu bəyanları vaxtında qeydiyyatdan keçirməyə çağırırlar. Elə ona görə də bu təsərrüfat sahibləri ilə maarifləndirici görüş təşkil edirlər. Nar əkirəm, əkmişəm 1 hektar, 10 hektar, 15 hektar taxıl əkirəm. Onlardan məhsul gözləmək istəyirəm. Ona görə bizim dövlətimiz dəstək lazım bizə. Yəni onların tez-tez gəlməyi bura, məsləhət vermələri bizə lazım mütləq. Bugünkü tədbirimiz bizim çox bəyənirəm mən bugünkü tədbiri. Belə tədbirlər tez-tez olsun, tez-tez görüşəyin vətəndaşlarla, onların problemlər həll olsun, vaxtlı vaxtında, ona görə cəmaat yaxşı olsun. Kürdəmir Dövlət Aqrar İnkişaf Mərkəzində əməkdaşları belə səyyar görüşlərin mütəmadi olaraq keçirilməsini nəzərdə tuturlar. Bugünkü səyyar görüşümüzün məqsədi Kürdəmir rayon üzrə kəndlərdə elektron kənd təsərrüfatı informasiya sistemi üzrə maarifləndirmə prosesinin aparılması sentyabr ayının 1-dən dekabrın 30-una qədər davam edəcək. Bu istiqamətdə görüşlərimiz Kürdəmir rayon üzrə bütün kəndlərdə aparılır və bundan sonra da davamlı olaraq aparılacaqdır. Bildirək ki, fermerlərə verilən subsidiyalar elektron kənd təsərrüfatı informasiya sistemi üzərindən həyata keçirilir. Aqil Əsədov, Kürdəmir.